Nə o ocaq közərəsi, sönəsi, nə o günlər bir də geri dönəsi. Qəm eləmə, könlümün bir dənəsi, bu dünyanın qara daşı göyərməz. Dünyanın etibarsızlığına alışmışdı. Şairlərin, mədəniyyət xadimlərimizin repressiyaya uğradığı bir dövrdə, 1937-ci ildə dünyaya göz açmışdı. Elə bir dövrdə valideynləri ona müsavat adını vermişdilər. Məktəb illərində adı konyukturanın qurbanı olur, Musaya çevrilir, Musa Yaqub kimi tanınır. Amma yaradıcılığında hər zaman başqalarının yox, qəlbinin diktəsini dinləməyi bacarır. Buna görə də sevilir. Baxmayaraq ki, özündən razı deyildi. Nahaqlar önündə neçin kiridim? Qalb-ı xəcalətdə ağız kilidim. Güya bu dünyada neyniyə bildim? Deyim ki, təzədən gələsiyəm mən. 84 illik ömründə heç nə etmədiyini düşünürdü. Şeirlərində də həyatdakı kimi təvazökar idi Musa Yaqub. Bəlkə elə buna görə şəhərin səs-küyündən, şan şöhrətindən uzaqlaşıb doğulduğu, onu şair kimi yetişdirən torpağa, İsmayıllının Buynuz kəndini üz tutmuşdu. Buynuz onun üçün Azərbaycanın kiçik hissəsi idi. Sağlığında vəsiyyətini dilə gətirib bu kənddə dəfin olunmaq istədiyini də demişdi. Çox tərifləyir, öyürdü kəndini. Amma son illərdə Buynuzun təbiətindən bir deyəndə ikinci sözü boğazında ilişirdi. Deyirdi ki, kəndi işğal altında olan şairlərdən utanıram. Nə yaxşı ki, qələbəmizi, həmin kəndlərin azad olunmasını görə bildi. Torpaq bitirəni gül eylər gedər, torpaq itirəni kül eylər gedər. Torpağına bağlı idi. Deyirdi ki, mən heç vaxt otaqda oturub şeir yazmamışam. Ən gözəl şeirlərimi təbiətin ağuşunda yazıram. Azərbaycan ədəbiyyatında təbiət, torpaq, insan, vətən anlayışları arasındakı bağı onun kimi izah edən bəlkə də heç vaxt olmayacaq. Bəlkə də borcundan çıxmadım vətən, ömür bahar deyil bir də qayıtsın. Ölsəm də qoynunda qoyulum ki, mən çürüyüm bir ovuç torpağın artsın. Bugün xalq şairi Musa Yaqubu qoynuna alan Azərbaycan torpağı bir ovuç da artdı. Amma o bir ovuç sıxılıb yumruq oldu. Həmin yumruq ədəbiyyatımıza, mədəniyyətimizə zərbə kimi dəydi.